uşaq pulu mütləq verilməlidir. Çünki biz valideynlər uşağımızı saxlaya bilmirik. Uşaqlara uşaq pulu verilməlidir. Hər ölkədə olduğu kimi bizim ölkədə də verilməlidir. Heç olmasa məktəb ləvazimatlarından bir qismini ödəyə bilsin. Nə isə də gücü çatandan verməlidir hökumət. Uşağın qarşıdan məktəb açılır, uşağın tələbatını ödəyə bilmirik. Gəlin götürəyim bir uşağın məktəbə gedəndə nə qədər xərç gedir ona. Onun tələbatını ödəyə bilmirik biz. Bunu hər kəs bilir ki, bir uşağı nəinki ailədə iki uşağı ödəmək qeyri-mümkündür. Uşaq pulu mütləq verilməlidir. Çünki biz valideynlər uşağımızı saxlaya bilmirik. Başqa dövlətlərdə əgər bu uşaq pulu verilirsə, Azərbaycanda nəyə görə verilməsin ki? Azərbaycan maşallah olsun gündən günə inkişaf etmiş bir dövlətdir. Çünki bu pula hamının ehtiyacı var. Ən azından uşaqların məktəbidir, yeməyidir, içməyidir. Onu valideyn necə təmin etməlidir? Pulumuz azdır, ona görə biz nə qarşılaya bilərik? Uşağın boğazıdır, əynidir, məktəb tələbatıdır, testləridir. Bunları almaq qeyri-mümkündür. Qeyri-mümkündür. Qızım, ala bilmirik. Heç asını ala bilmirik. Çünki bir uşağın məktəb paltarı, məktəbə gedəsi, sunkasıdır, kitabıdır, dəftəridir, məktəbin yəni orada xərclik pulu, yəni heç birini ödəyə bilmirəm. Yəni o pulda mən heç ştatda eləyə bilmirəm. Ailədə bir nəfər işləyir, uşaqda işləyir, heç, o da heç iki dənə uşağım var, onu da təmin eləmir. Bir yerdən də ya bir manat gəlim yox, ya dolandıra bilmirəm. Uşaq pulu mütləq verilməlidir. Mən özüm xəstəyəm, üç uşağım var, şəkər xəstəsidir. Uşağıma paltar alamıram, qabaqda məktəb gəlir, pul yox, pərə yox, yenə kömək olar bir azca. Ötəsindən gələmirik uşaqların, əyinə başına alamıram. Bax, bu dəqiqə məktəb gəlir, heç nə yoxdur, imkanım da yoxdur. Bir dənə yoldaşım işləyir, onun da 6-7 ay işləmir. Bir qəhbiyyə pulumuz gəlmir. Oğlanlarımız əsgər gedirlər. Onlar heç olmasa sağlam böyüsünlər, pulları olsun, istədiklərini alsın, gitsin ki, əsabıqda devlətimizə qulluq eləməyə rahat geçsinlər, gəlsinlər, güclü geçsinlər, yaxşı olsunlar, vəziyyətləri yaxşı olsun. Əlbəttə ki, uşaq pulu verilməyini hamımız istəyirik. Uşaqlarımız nə ilə böyüsün? Bəlkə valideynin onu yekələndirməyə, ona müəyyən şeyləri almağa gücü çatmır. Bən olmalıdır, verilməlidir, mütləq uşaq pulu verilməlidir. Hər bir dövlət verir, bir Azərbaycan dövlətindən başqa. Ərzaqlar baha, hər şey baha, geyim baha, gecim baha. Ən azından uşağın elə lavazimatı nə qədər pula başa gəlir. Bunu valideyn necə təmin etsin? Heç cürə mümkün deyil. Uşaq pulu mütləq şəkildə verilməlidir. Uşaqlar Azərbaycanın gələcəyidir. Uşaqlar bizim gələcəyimizdir. Ən azından onların gözəl yaşayıb, gözəl şəraitdə böyümələri üçün mütləq şəkildə onlara pul verilməlidir. Mən özüm aylıqçı deyiləm. Yoldaşım ustadı nə zülümlə ödəyirik. Hökumət kömək eləməlidir, uşaq pulu verməlidir. Neçə uşaq var evdə ailədə? İki uşaq var. Nə qədər məvacib verilsə sizə qanunda? Heç olmasa hər uşağa 100 ya 50, 70, 80 belə nəsə verilməlidir ki, heç olmasa bir azcana ödəsin. Xahiş edirik ki, Milli Məclisdə bunun üstünə düşsünlər, verilməyinin tərəfdarı olsunlar, verilsin, çox xahiş edirik. Çox ailəli uşaqlar da var. Heç olmasa bir az ödəyə biləsinlər. Heç bir imkanım da yoxdur. Yəni elə imkanı, öyüdə də, ailədə də elə imkanı olan yox, köməkləyə yazın. Uşağımdır, məktəb başlayır, bu deyir, 300-500 manat lazım bunların dəftəri, rüşqası. Məcburam, qoymayan məktəbə getməyə, ya da ki, paltarını alıb çatdıra bilmirəm. Heç görəyik ki, vaxşı bizim evdə, bizim ailədə gəlirli olan yoxdur. Bir yoldaşım işləməkdir, ondakı ödəmir, uşağın yeməyini ödəmir.